Salam əziz coğrafiya sevarlar. Hər vaxtınız xeyr olsun. Bugünkü mövzumuz xəritələr və onların təsnifatı mövzusudur. Əvvəlcə xəritənin tərifinə baxaq. Xəritə e, yer kürəsinin bütövlükdə və ya da onların bir hissəsinin müstəvi üzərində. Demək, e, kiçildilərək üümləşdirilərək və şərti işarəli təsvir edir. İndi buna baxaq. Müstəvi üzərində deyiriksə, demək ki, yer kürəsi kürəvi formadadır. Biz onu müstəvi üzərinə açarkən məlum məsələdir ki, təhriflər meydana gəlir. Xəritənin ə, bütöv bütöv səthində təhrifləri heç vaxt sıfıra endirmək mümkün olmur. Yalnız onu bir nöqtə üzərində və yaxud da bir xəttlə bir xətt boyu sıfıra endirmək mümkün olur. Biz bu haqqda keçən dərsimizdə danışmışdıq. Demək ki, digərinə baxaq. Kiçildilərək, yəni kiçiltmə e, dərəcəsi e, miqyasa əsasən e, müəyyən olunur. Demək, kiçiltmə dərəcəsi bütün xəritələrdə müəyyən miqyası olur. E, xəritədəki coğrafi obyektlər e, müəyyən miqyasa əsasən kiçildilir və tərtib edilir. Ümümləşdirilərək, yəni ki, ümümləşdirmə və ya da bunlara biz xəritədə generalizasiya deyirik. Ümümləşdirmə xəritənin miqyasından asılıdır. Əgər miqyas kiçilərsə, ümümləşdirmə də artır. Miqyas böyərsə ümümləşdirmə azalır. Yəni kiçik miqyaslı xəritələrdə lazımsız obyektlər xəritədən atılır. Və şərti işarəli təsvirdir. Yəni şərti işarədə bütün xəritələrdə şərti işarələrdən istifadə olunur. Topoqrafik xəritələrdə də şərti işarələrdən istifadə olunur. Sadəcə müəyyən fərqlər var. Məsələn, xəritələr ağ formatda da çəkilə bilər. Bunlara kontur xəritələri deyirlər kontur xəritələri əgər biz ə, dövlətlər verilirsə, biz o dövlətlərin hər birini ayrı-ayrı rənglərlə qeyd edib onların paytaxt şəhərlərini qeyd edib sərhədlərini çəkirsə, belə xəritə siyasi xəritə adlanır. Siyasi xəritələ biz istədiyimiz rənglərdən istifadə edə bilərik. Sadəcə müəyyən bir ə, məqama fikir vermək lazımdır ki, çalışmaq lazımdır qonşu dövlətlər Eyni rənglə qeyd olunmasının səbəbi sobe ki, yəni bu qonşu dövlətlər eyni rənglərlə qeyd olunarsa, onların əraziləri bir-birinə qarışa bilər. Yəni siyasi xəritədə rəng obyekti bir o qədər vacib deyil. Yəni hansı rəngdən istifadə elə, eləməyimizi özümüz seçə bilərik. Ancaq fiziki xəritələrdə bu belə deyil. Biz kontur xəritə üzərində demək olar ki, dağları mütləq qəhvəi rəngdə qeyd etməliyik. düzənlikləri deməli ovalıqları yaşıl rəngdə, yaylaları və yüksəkləri sarı rəngdə qeyd etməliyik. Yəni bu birmənalı olaraq belədir. Bu rəngləri biz dəyişə bilmərik. Ancaq topoqrafik xəritələrdə və demək olar ki, digər xəritələrdə, yəni ümumi coğrafi xəritələrdə okeanlar, dənizlər birmənalı olaraq, deməli, mavi rəngin müxtəlif çalarları vasitəsilə təsvir olunur. Siz, e, şəkildə gördüyünüz xəritəyə diqqət yetirin. E, belə xəritələr anamorfoz xəritələri adlanır. Anamorfoz xəritələrdə müəyyən, e, deməli, əlamətlərə görə qavardılmış formada təsvir oluna bilər. Məsələn, bu xəritədə elmin aliətləri görə deməli dövlətlərin təsviridir. Yəni normalda anamorfos xəritələr, e, yəni digər xəritələrdən əsaslı sürətlə fərqlənir, çox fərqlənir. Məsələn, burada elmin aliyyətlərinə görə, elmi biliklərinin inkişafına görə və sair, deməli, e, fərqlən ölkələri anamorfos xəritəyə tə, tə, tərtib eləyiblər. Baxırıq ki, deməli, e, şimali Amerikada yerləşən e, Amerika Birləşmiş Ştatlarıdır, Avropa ölkələridir. E, deməli, əsasən qabarıq formada təsvir olunub və digər ölkələr nisbətən e, kiçik formada təsvir olunub. Sonra baxın Burada ə, ölkələrin əhalisinə görə anamorfos xəritədə tə, təsvir olunmasıdır. Ə, biz görürük ki, əhalisinə görə ən böyük ölkələr məlum məsələdir, Çin və ə, Hindistandır və bu ölkələr xəritədə daha qabarıq tərtib olunub. İndi xəritələrin təsnifatına baxaq. Deməli, xəritələr miqyasına görə, məzmununa görə və əhatə etdiyi əraziyə görə təsnif olunur. Miqyasına görə xəritələr böyük miqyaslı və ya uxta topoqrafik, orta miqyaslı və ya icmal topoqrafik, kiçik e, miqyaslı və ya icmal e, xəritələrə bölünür. E, siz şəkildən də görürsüz ki, böyük miqyaslı xəritələrin e, deməli miqyası 1/10000-dən 1/200000 arasında dəyişir. E, orta miqyaslı xəritələrin e, deməli miqyası 1/200000-dən 1/1000000 arasında, kiçik miqyaslı xəritələr 1/1000000 və daha Deməli kiçik formada tərtib olunur. Demək ki, bu xəritələrdə, kiçik miqyaslı xəritələrdə bayaq dediyimiz kimi ümumiləşdirmə daha çoxdur. Məzmununa görə xəritələr ümum-coğrafi xəritələrə bölünə bilər, tematiki xəritələrə bölünə bilər və kompleks xəritələrə bölünə bilər. Ümü coğrafi xəritələr, fiziki və siyasi xəritələr, yəni, yəni topoqrafik xəritələr də ümü coğrafi xəritələrdir. Ümü coğrafi xəritələr əsasən böyük miqyasda tərtib olunur. Ona görə də elə biz topoqrafik xəritələri ümü coğrafi xəritə kimi göstərə bilərik. Adından məlum olduğu kimi ümü coğrafi, yəni bütün təbii komplekslər eyni dərəcədə burada tərtib olunur. Tematik xəritələrdə yalnız bir mövzu qabardılır. Məsəl üçün tematik xəritələr deyəndə biz onda dia bilərsiniz iqlim xəritəsi, bitki örtüyü xəritəsi, deməli əhali xəritəsi və s. kimi xəritələr tematiki xəritələrdir. Bir də var kompleks xəritə, yəni kompleks bir-biri ilə qarşılıqlı əlaqədə olan xəritələr. Yəni kompleks xəritələrdə bir və yaxud da bir neçə təbii obyekt, komponent əlaqələndirilir. Ən böyük kompleks xəritənə biz təbii zonalar xəritəsini misal göstərəcəyik bilərik. Sonra ə, ə, ərazi əhatə etməsinə görə xəritələr bölünür. Ə, dünya və ə, dünya və yarımkürələr xəritəsi, materiklər və onların bir hissəsinin xəritəsi, ölkələr və onların bir hissəsinin xəritəsi. Bu isə xəritələrin, ə, deməli, təsnifatıdır. Bir də xəritələr haqqında bir məlumatdan nəzərinizə çatdırım. Xəritələrdə ə, Şərti işarələrin təsvir olunduğu yerə, yəni xəritənin müəyyən bir aşağı qismində e, məlumatlar yazılır. Xəritələrdə məlumatların qeyd olunduğu, şərti işarələrin qeyd olunduğu hissə xəritənin e, leqendası adlanır. Xəritəni qlobusdan fərqləndirən əsas cəhətlərdən biri odur ki, xəritələrdə mütləq təriflər olur və xəritənin bütün məntəqələrində tərifləri heç vaxt sıfıra endirmək mümkün olmur. Əbələziz dostlar, bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşərik. Sağ olun.